İranda artıq 65 gündür ki, etiraz aksiyaları davam edir. Aksiyalar çərçivəsində hökumətə qarşı müxtəlif şüarlar səsləndirilib və bu etirazlar ayrı-ayrı üsullarla özünü göstərir. Etirazların daha çox güc sətd aldığı yerlərdən biri də Azərbaycanın ideoloji mərkəzi hesab olunan qədim Təbriz şəhəridir. Burada etirazçılar ötən gecə hökumət binalarının qarşısına günəy Azərbaycanın mücadilə bayrağını asıblar. Görünütlər sosial şəbəkələrdə böyük əks-səda doğurub. Daş kəsəndə qəbir sanlıqdan oğurluq edən şəxslər saxlanılıblar. Bu münasibətlə Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun baş inspektoru, polis kapitanı Eşkin Qasımov məlumat verib. Bildirilib ki, Daşkəsən rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat-axtarış tədbirləri nəticəsində rayonun Əmirvar kənd qəbir산lığından oğurluq etməkdə şübhəli bilinən Daşkəsən rayon sakini Mətləb Əkbərov, Gəncə şəhər sakinləri olan qardaşlar Rəyal və Hafiz Ocaqverdiyev saxlanılıblar. Onlar müxtəlif vaxtlarda kənd qəbir산lığındakı bir neçə Şəqərin dəmir barmaqlıqlarını oğurlayıblar. Şübhəli şəxslər saxlanılıblar, araşdırmalar davam etdirilir.